Dünyaya xəbərçiylə baxırsınız. Beynəlxalq Valyuta Fondu dünya iqtisadiyyatının təhlükə qarşısında olmasına dair xəbərdarlıq edib. Fondun direktoru Kristina Lagarde deyib ki, bu il siyasi liderlər Avropa və dünyada iqtisadi buhranın qarşısını almaq üçün müəyyən lazımi tədbirlər görməlidirlər. Lagarde'ın sözlərinə görə əsasən neftin qiymətində müşahidə olan ucuzlaşma yaranacaq problemlərin səbəblərindən biridir. Eyni zamanda qazın qiymətində ucuzlaşma 19 Avrozona ölkəsini daha ciddi problemlər qarşısında qoyacaq. Beynəlxalq Valyuta Fondu bəzi ölkələrin dolların möhkəmlənməsi, pul axınlarının istiqamətinin dəyişməsi, xalis qızılın qiymətinin və birja aktivlərinin düşməsi ilə əlaqədar böyük risk qarşısında olduğunu bildirib.